Heydər Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxtəvan şəhərində anadan olmuşdur. O 1939-cu ildə Naxtəvan pedaqoji texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun indiki Azərbaycan Dövlət Neft Akademiyası Memarlıq fakültəsinə daxil olmuşdur. Başlanan müharibə onun təhsilini başa çatdırmağa imkan verməmişdir. Bu dövrdən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR-i Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini, birinci müavini, 1967-ci ildən isə sədri vəzifəsində işləmiş, general-mayor rütbəsinə qədər yüksəlmişdir. Həmin illərdə o Leningrad, indiki Sankt-Peterburq xüsusi ali təhsil almış, 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix fakültəsini bitirmişdir. 1993-cü il oktyobrun 3-ündə ümummıxaq rəfendurumunun nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilmişdir. O, 1998-ci il oktyobrun 11-ində keçirilən seçkilərdə səslerin 76,1%-ni toplayaraq yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir. 2003-cü il 15 oktyabrda keçirilən prezident seçkilərində namizədliyini irəli sürülməsinə razılıq verilmiş Heydər Əliyev səhhətində yaranmış problemlərlə əlaqədar seçkilərdə iştirak etməkdən imtina etmişdir. 2003-cü il dekabrın 12-sində Azərbaycanın ümummilli lideri Heydər Əliyev Amerika Birləşmiş Ştatlarında Cleveland klinikasında vəfat etmişdir. Heydər Əliyev bütün həyatını xalqa sadaqətlə xidmət etmiş Əsfərliliyətində həmişə xalqı arxalanmış, ən çətin anlarda ona müraciət etmişdir. Azərbaycan xalqı heç vaxt ondan dəstəyini əsirgəməmişdir. Azərbaycan xalqının ümumi lideri, müdrik rəhbər və dahi şəxsiyyət Heydər Əl Əliyevin əziz xatirəsi Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqdır.